Ukrayna'nın Çernobit eyaletinin Kolonkotisi kendinin sakini koronavirüsü yaydığı üçün hem kendilerinden üzür istəyib. Big Az haber verir ki, bu barədə Observatel məlumat yayıb. Qadın çörək pulu kazanmak üçün getdiyi İtalya'dan yenicə qayıtmasına bakmayarak özünə təcrid tələblərinə riayət etməyib. Nəticədə onda infeksiya aşkarlanıb. Vətənində olduğu müddətdə o aralarında öz uşaqları, nəvələri və bir neçə tanışı olmaqla 14 nəfəri yoluxdurub. Qadın onun bu hərəkətinin intiqamını qohumlarından almamağa çağırıb. Onları öldürməyin. İstəyirsinizsə məni öldürün, kəsin, doğrayın, deyə qadın göz yaşları içinde deyib. Son məlumatlara görə Ukraynada 475 nəfər virusa yoluxub, 10 nəfər ölüb. Bundan başqa 6 nəfər sağalıb. Martın 25-də ölkədə fövqəladə vəziyyət elan olunub.